4-cü İslam Həmrəyliyi oyunları çərçivəsində Bakıda İran İslam Respublikasının mədəniyyət günləri keçirilir. Bakının mərkəzində şəhərimizin sakinləri və qonaqları İranın muzey eksponatları, xalçaçılıq, duluzçuluq, ağac üstə oyma sənətinin nümunələri, milli mətbəxi ilə tanış ola bilərlər. Burada həmçinin İranın mədəni və turizm imkanları, eləcə də görməli məkanları nümayiş etdirilir. Düğünləri görürsünüz ki, biz şadlıqla biz də qoşulmuşuq. Bu bayrama ki, Azərbaycanda İslam həmrəyliyi ki, adlanılıbdır və üst-üstə düşübdür genə də İslam oyunları burada və biz də bu bayrama qarışmışıq və görürsünüz ki, bir İran günü olaraq İran sülh səmimiyyət adlanılan diyarın biz bugün burada proqramını qoşmuşuq və qarışmışıq bu sizin bayramınıza. Bilirsiniz ki, İran-Azərbaycan xalqı həmişə dost oluqlar tarix boyu bir tarixə, bir adətə, bir ənəniyə, bir mədəniyyətə malik oluqlar. Mədəniyyət günlərinin açılışında İranın idman sahəsindəki uğurlarından bəhs edən video çax da böyük maraqla qarşılanıb. Burada İranın idmançılarını da görmək mümkün idi. Bakıda İslam oyunları çox yüksək səviyyədə keçirilir. Bu münasibətlə Azərbaycanı təbrik edirəm. Son illər ərzində sizin ölkəniz iqtisadiyyat sahəsində yaxşı inkişaf yolu keçib. Azərbaycan idmançıları beynəlxalq yarışlarda yüksək nəticələr göstərirlər. İran mədəniyyət günləri mənim üçün çox maraqlıdır. İran Azərbaycana böyük nümayəndə heyəti ilə gələn ölkələrdən biridir. Belə günlərin keçirilməsi çox yaxşıdır və İranın bütün idmançılarına uğurlar diləyirəm. Biz Azərbaycan dövlətinin də çox təşəkkür edirik bu açılış mərasimində. Bu mərasim tamam müsəlman ölkələrin itadlarını göstərdi və mən buna görə çox şadam. Bugün yekunlaşan mədəniyyət günləri çərçivəsində bu ölkənin muzey eksponatları, turizm məkanları, filmləri, idmanı, musiqisi, sənətkarların əl işləri, milli mətbəxi, ümumilikdə İran mədəniyyəti ilə tanış olmaq mümkündür. Tədbir çərçivəsində həmçinin bu şəhər şəhərindən Şalı musiqi qrupu da milli musiqiləri ifa edirdi. Mədəniyyət günləri Atletlər kəndində, oyunların media mərkəzində və Sabir bağında təşkil edilib. Mədəniyyət günlərini Milli Turizm Təbliğat Bürosu keçirir. İslamiyada çərçivəsində Sabir bağında həmçinin İndoneziya, Malayziya, Misir, Türkiyə və digər ölkələrin də mədəniyyət günləri baş tutacaq. Hər gün tanınmış Azərbaycanlı ifaçıların iştirakı ilə konsert proqramı da təqdim olunacaq.